Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Günün nəbzi verilişi efirdədir. Bakıda UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyası artıq 3-cü gündür ki, öz işinə başlayıb. Məqsəd Azərbaycanın dövlət siyasətlərindən biri, milli mənəvi dəyərlərin təbliği, tarixi mədəni irsin qorunması və beynəlxalq səviyyədə dünya irsinin müdafiəsi və mühafizəsinə dəstək verilməsidir. Mövzumuzla bağlı studiyamızın qonaqları var. Qonaqlarımızı sizə təqdim edək. Mədəniyyət Nazirliyi aparat rəhbərinin müavini, tədbirin əməliyyat komitəsinin rəhbəri Vasif Eyvazadə, xoş gəlmişsiniz Vasif müəllim. Və prezident yanında QHT-lərə dövlət dəstəyi şurasının üzvü, siyasi elmlər üzrə fəlsəfə doktoru Rufiz Qonağovdur. Xoş gəlmişsiniz Rufiz müəllim. Və hörmətli qonaqlar, təklif edərdim ki, bu tədbirlə bağlı birinci vitse prezident UNESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevanın tədbirdə çıxışı olub. Əvvəlcə onu izləyək, sonra söhbətimizə davam edərik. Buyurun. Əziz dostlar, mədəni irs bizi bəşəriyyətin şanlı tarixinə aid olduğumuzu birlikdə düşünməyə vadar edir. Biz qəti şəkildə inanırıq ki, sülh mədəniyyətinin toxumları yalnız dialoq və qarşılıqlı hörmət vasitəsi ilə cücərə bilər. Mən burada mədəniyyətlər arası və dinlər arası dialoqun təşviqi üçün əsl qlobal platformaya çevrilmiş və Azərbaycanın başladığı Bakı prosesini xatırlatmaq istəyirəm. 2008-ci ildə Bakıda ilk dəfə başlanmış beynəlxalq konfrans Avropa Şurasının üzv dövlətlərinin, mədəniyyət nazirlərini ümumi narahatlıq doğuran məsələlər ətrafında dialoqa başlamaq üçün İslam əməkdaşlığı təşkilatı dövlətlərindən olan həmkarları ilə bir masa arxasında topladı. Ötən ay biz Bakı prosesi çərçivəsində 5-ci Dünya Mədəniyyətlər Arası Dialog Forumuna ev sahibliyi etdik. Məmnunuq ki, UNESCO həmin mühüm təşəbbüsdə bizim əsas tərəfdaşımızdır. Çıxışı izlədik. Vasif müəllim, elə ilk sualımı istəyərdim sizə ünvanlayım. Ölkəmiz müstəqilliyini bərpa etdikdən bu vaxta qədər UNESCO ilə uğurlu əməkdaşlıq edir. Təşkilatın fəaliyyətinə öz uğurlu töhfələrini verir. Və elə bu tədbirin keçirilməsi də, Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının ölkəmizdə keçirilməsi də buna bir nümunədir. Bilmək istəyərdik, hədəflər qarşıya qoyulan məqsədinə də ibarət tədbirin keçirilməsində. Təşəkkür edirəm. Siz bilirsiniz ki, Ümumdünya İrs Komitəsinin Azərbaycanda keçirilməsi ilə bağlı qərar 2018-ci ildə verib və Azərbaycan 2018-ci ildən etibarən Ümumdünya İrs Komitəsinin sədrliyi edir. Bu, Azərbaycan üçün böyük bir qürur və şərəfli bir belə deyək, missiyadır. Çünki bir il müddətində bütün dünya irsinə, dünya irsi ilə bağlı baş verən bütün proseslərə rəhbərlik etmək təbii ki, ölkəmizin dünyada alınan müsbət imicindən xəbər verir. Bu tədbirin ki, Azərbaycanda keçirilməsi ümumiyyətlə böyük bir hərəkatın, böyük bir prosesin tərkib hissəsidir. Hörmətli birinci vitse prezidentimiz Mehriban xanımın çıxışında da qeyd etdiyi kimi Azərbaycan Bakı prosesi hərəkatını həyata keçirir. Bu Bakı prosesi layihəsi məhz cənab prezident İlham Əliyevin 2008-ci ildə irəli sürdüyü böyük bir layihədir. Bu BMT tərəfindən qəbul olunub və BMT-nin böyük bir qlobal platformasına çevrilib. Dialoqun özü və dialoq mədəniyyətinin təşviqi özü də bir irsdir. Yəni bu qeyri-maddi mədəni bir irsdir və tarixi bir yaddaşı möhkəmləndirən bir fəaliyyətdir. Bu baxımdan bugünkü komitənin özündə də bu elementlər özündə əks olunub. Çünki bu sırf mədəniyyətlə bağlıdır. Bilirsiniz ki, UNESCO təşkilatı BMT-nin ən intellektual, belə desək, ziyalı bir təşkilatıdır. Çünki həm elm, təhsil və mədəniyyəti əhatə edir. Bu baxımdan bu komitənin özü isə UNESCO-nun şah damarı sayılır. Çünki bu, dünya xalqlarının və xanım hörmətli birinci vitse prezidentimiz də qeyd etdiyi bəşəriyyətə, insanların bəşəriyyətə özünün aid olmağını hiss etdirən bir fəaliyyəti əks etdirir. O baxımdan bu komitə həm siyasi baxımdan, həm mədəni baxımdan, eyni zamanda davamlı inkişaf baxımdan çox faydalıdır. Ümumiyyətlə, komitənin formatı kifayət qədər böyükdür. Və bu 17 günlük bir prosesdir. Bilirsiniz ki, 23 iyundan etibarən Gənc Peşəkarlar Forumu başlayıb, 27 iyun tarixindən UNESCO-nun Dünya İrsi ABD menecerlərinin forumu başlayıb və bunların hər biri 10 gün müddətlə davam edir və 30 iyundan etibarən isə Dünya İrs Komitəsi. Və 17 günlük bir proses həm təşkilatı baxımından böyük Azərbaycanın belə deyək, peşəkar təcrübəsinə güvənərək deyə bilərik ki, Azərbaycan çoxsaylı beynəlxalq tədbirlər ev sahibliyi edib. Bu, həmin təcrübəni göstəricidir. Digər tərəfdən isə burada müzakirə olunan məsələlərin əhəmiyyətlidir.
çox önəmlidir. Həm iştirakçıların sayı 2500-dən çox 3000-ə yaxın təqribən iştirakçı var. 180-ə yaxın bəli, ölkədir. Burada tək ölkələr yox, müxtəlif təşkilatlar və iştirakçıların tərkibi kifayət qədər zəngindir. Çünki iştirakçılar dünyanın ən peşəkarları məhz bu arxitektura, memarlıq, irs, mədəniyyət, təhsil və eyni zamanda diplomatik korpusun nümayəndələrini əhatə edir. Vasif mənim vurguladı, yəni ölkəmizin seçilməsi təsadüfi deyil, müəyyən şərtləndirən amillər vardı ki, bu amillərdən biri də təhlükəsizlik, ölkədə sabitlik, yəqin ki, infrastruktur göstəricilər də əsas şərtlərdən biridir. Ümumiyyətlə, bu tədbirin keçirilməsində, ümumiyyətlə, bu kimi tədbirlərin keçirilməsində Azərbaycan dövlət siyasətinin prioritetləri nədir? Çox maraqlı sualdır. Əlbəttə ki, bu tədbirin keçirilməsi olduqca əlamətdar bir hadisədir. Belə ki, UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının ölkəmizdə keçirilməsi, burada Vasif mənim də qeyd etdi, 2018-ci ildə qərar verilib və bununla bağlı Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev sərəncam imzalayıb və bu sərəncama əsasən iyun ayının 30-undan iyul ayının 10-una qədər bu tədbir ölkəmizdə keçirilir və əlbəttə ki, bugün Azərbaycanın bu tipli böyük tədbirlərə ev sahibliyi etməsi bu ilk hadisə deyil. Çünki Azərbaycan bugün Cənubi Qafqazın lider ölkəsidir və Azərbaycan bugün dünyada söz sahibidir. Baxmayaraq ki, ölkəmizə qarşı bu günlərə təcavüz var, 1 milyondan artıq məcburi qaçqın və məcburi köçkünümüz var. Mehriban xanım da çıxışında bunları qeyd etdi və biz bu vaxtda danışacağıq verilişdə. Amma bütün bunlara baxmayaraq, bəli, bu günləri Azərbaycan bölgədə ən təhlükəsiz ölkədir. Bugün Azərbaycan ona görə təhlükəsiz ölkədir ki, ölkədə cənab prezidentin rəhbərliyi ilə aparılan demək işlər, xarici siyasət, daxili siyasət və ölkəmizdəki ictimai siyasi sabitlik onu deməyə əsas verir ki, bugün hətta dünyanı narahat edən bir çox vacib məsələlər, təhlükəsizliklə bağlı məsələlər, NATO kimi, Amerika Birləşmiş Ştatları kimi, Rusiya kimi ölkələrin baş qərargah rəisləri bugün Azərbaycanda görüşüb dünyanı narahat edən məsələləri müzakirə edirlər. Və sözsüz ki, Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının ölkəmizdə keçirilməsi də bu baxımdan çox önəmli bir hadisə idi və eyni zamanda onun həmin ardıcıl tərkib hissəsi idi. Və sözsüz ki, Azərbaycan Prezidenti cənab İlham Əliyevin bugün apardığı uğurlu siyasət əlbəttə ki, bu kimi tədbirlərin keçirilməsinə rəvac verib və bu günləri həqiqətən də çox qürur vericidir ki, ölkəmizdə məhz bu səviyyədə böyük tədbirə biz demək bir Azərbaycan dövləti olaraq ev sahibliyi edirik. Rufiz müəllim vurguladı, Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın gördüyü işlər, yəni bu istiqamətdə görülən işlər sayəsində artıq 40-a yaxın abidə yenidən qurulub, bərpa olunub. Azərbaycanın 3 Şirvanşahlar, Qız Qalası və Heydər Əliyev Mərkəzi UNESCO-nun mədəni irs siyahısına daxil olunub. Yəni Heydər Əliyev Fondunun gördüyü işləri necə qiymətləndirmək olar bu istiqamətdə? Ümumiyyətlə bu barədə danışarkən, yəni həm Mehriban xanımın fəaliyyəti, həm Heydər Əliyev Fondunun fəaliyyəti ictimaiyyət üçün tam açıqdır. Çünki son 10 il, belə deyək ki, son 10 il dövrü götürsək, həm dünyanın müxtəlif ölkələrində keçirilən mədəni layihələr, həm UNESCO çərçivəsində həyata keçirilən layihələrdə, həm eyni zamanda beynəlxalq qurum, digər beynəlxalq qurumlarda həyata keçirilən tədbirlərdə hörmətli birinci vitse prezidentimizin müstəsna rolu var. Eyni zamanda Heydər Əliyev Fondu bu prosesdə olduqca böyük rol oynayıb. Və bu tədbirlərin hər biri Azərbaycan xalqının bir növ tarixi keçmişinə işıq salmaqla onun kimliyini ifadə edir. Həmçinin onu ifadə edir ki, Azərbaycan xalqının tarixi, onun mədəni kimliyi və keçmişi bugünkü müstəqillik dövrünün tarixinə çərçivəsində deyil. Bu, minilliklərə və daha çox keçmişə söykənir. Biz Qobustanın UNESCO-nun siyasına daxil etməklə Azərbaycan artıq öz tarixi keçmişinin 7000 il əvvələ getdiyini təsdiqləmiş olur. Bütün bu faktlar, eyni zamanda İçəri şəhərin UNESCO səviyyəsində dünya irsi, yəni İçəri şəhər Şirvanşahlar kompleksi ilə birlikdə UNESCO səviyyəsində dünya irsi elan edilməsi, bunların hər biri Azərbaycan xalqının tarixi keçmişindən, kimliyindən xəbər verir. Bunların hər birində yəni Azərbaycan xalqının yaratdığı mədəni dəyərlərin təbliğində Heydər Əliyev Fondunun birinci vitse prezidenti Mehriban xanım Əliyevanın, həmçinin digər dövlət orqanlarının da əməyi var. Biz bu belə deyək, fəaliyyətin nəticəsində
qeyri-maddi mədəni irs sahəsində UNESCO-da artıq 13 element ümumbəşəri irs elan edilib, 2 irs nümunəsi, belə deyək, dünya irs elan edilib və hazırda bu siyahıda olan digər elementlərin daxil edilməsi ilə bağlı işlər davam etdirilir. Bu fəaliyyəti daha da gücləndirir. Tamamilə elədir. Vasif mənim sözünün davamı olaraq mən bildirmək istəyirəm ki, bu əslində uzun illərdir aparılan siyasətin davamlı nəticəsidir, məntiqi nəticəsidir. Çünki Azərbaycan qədər bugün böyük tədbirlərə ev sahibliyi edən il ərzində və yaxud da 6 ay ərzində ikinci bir ölkə yoxdur. Ona görə ki, bizim ölkəmizdə bugün dünyaya Azərbaycanın ixrac etdiyi multikulturalizm, tolerantlıq, bu kimi nümunələr və eyni zamanda bugün ölkəmizdə çoxsaylı mədəniyyətlər arası dialoq forumlarının keçirilməsi və eləcə də ölkəmizin bir sıra böyük nüfuzlu dövlət xadimlərinin, Nobel mükafatçılarının, dövlət rəhbərlərinin, keçmiş ekspresidentlərinin iştirak etdikləri müxtəlif səviyyəli beynəlxalq forumların keçirilməsi. Bütün bunlar onu deməyə əsas verir ki, Azərbaycan artıq bugün şərqlə qərbi birləşdirən bir mərkəzə çevrilib. Və təbiidir ki, biz əgər 2012-ci ildə Avroviziya mahnı müsabiqəsinə demək ev sahibliyi etdik. Bunun ardınca birinci Avropa oyunlarını ölkəmizə gətirdik və ilk dəfə olaraq böyük bir tarixi hadisənin şahidi olduq ki, hansı ki bu günlər Belarusiyada demək ikinci Avropa oyunları keçirildi yüksək səviyyədə və eyni zamanda ondan sonra 4-cü İslam həmrəyliyi oyunları keçirildi. 2017-ci il ölkəmizdə multikulturalizm ilə elan olundu. Bütün bunlar nəyi göstərir? Bütün bunlar onu göstərir ki, həqiqətən də bu gün UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının keçirilməsi prosesinin özü də bunun davamı idi. Eyni zamanda burada Vasif Məmin qeyd etdi ki, Heydər Əliyev fondu uzun illərdir ki, bu istiqamətdə həm ölkədə, həm də dünyada çox böyük işlər görmüşdür və təkcə Mehriban xanımın çıxışında da qeyd olundu ki, son 5 ildə ölkəmizdə 40 tarixi abidə bərpa olunmuşdur və eyni zamanda biz müxtəlif abidələrin bərpa olunmasını dünya səviyyəsində də görürük. Siz verilişin əvvəlində qeyd etdiniz Azərbaycanın vacib demək memarlıq abidəsinin İçəri şəhər Şirvanşahlar Sarayı, Qız Qalası, Qobustan Sarayı demək və digərlərinin bu siyahıya daxil edilməsi faktı. Eyni zamanda milli musiqimizin, yəni bəli, muğamın və aşıq sənətimizin. Bütün bunlar onu deməyə əsas verir ki, bugün ölkəmiz həqiqətən də dünya üçün nümunə ola biləcək bir artıq ölkəyə çevrilib. O baxımdan ki, artıq Azərbaycan bu günləri multikulturalizmlə bağlı, tolerantlıqla bağlı tədbirləri məhz Avropanın mərkəzində keçirilir. Elə bu yaxınlarda Avstriyada keçirilən tədbiri biz buna nümunə götürə bilərik ki, Azərbaycan prezidenti həmin tədbirə təbrik məktubu göndərdi və Avropanın nüfuzlu demək xadimləri də burada təmsil olunurdular, iştirak edirdilər. Təkcə ölkəmizdə yox, eyni zamanda bugün dünyada bu kimi tədbirlərin... Bu tədbir də bir daha dünyaya, Azərbaycanın multikultural dəyərlərini çatdırır. Azərbaycan bir daha bundan sübut edir ki, baxmayaraq ki, bizə qarşı bugün ədalətsizlik var, baxmayaraq ki, bizə qarşı bugün təcavüz var qonşu Ermənistan tərəfindən, baxmayaraq ki, bugün dünyada ikili standartlar var, baxmayaraq ki, həqiqətən də bugün bizim 1 milyondan artıq məcburi qaçqın və köçkünümüz var. Amma Azərbaycan bugün Ermənistandan fərqli olaraq, bir çox ölkələrdən fərqli olaraq bugün dünyaya sülh nümayiş etdirir. Azərbaycan bugün dünyaya multikulturalizmini, eyni zamanda tolerantlığı nümayiş etdirir. Və sözsüz ki, Azərbaycanda bugün çoxsaylı xalqlar yaşayır, onların məbədləri var, onların demək istinad etdikləri dinlər var. Onlar sərbəst şəkildə öz fəaliyyətlərini aparırlar və bugün əlbəttə ki, Azərbaycanın haqqı çatır və Azərbaycanın gördüyü tədbirlər, həyata keçirdiyi işlər onu deməyə əsas verir ki, biz bu kimi ev tədbirləri, ev sahibliyi etməkdə heç də təsadüfi seçilməmişik. Bu qeyd olunduğu kimi Azərbaycan prezidentinin yürütdüyü siyasət və eyni zamanda demək bunu davam etdirən birinci vitse prezidentimiz Mehriban xanımın Əliyevanın gecə gündüz daimi olaraq bu fəaliyyəti uğurla davam etdirməsinin nəticəsində baş verir. Rufiz müəllim toxundu Azərbaycanın işğal olmuş ərazilərindəki abidələrimizin, tarixi abidələrin erməni vandalları tərəfindən məhv edilməsinə. Necə düşünürsünüz? Yəni bu keçirilən tədbirdə Qarabağdakı abidələrin irsə siyahıya salınması ilə bağlı hər hansı bir yəni addım atıla bilərmi? Bu çox ciddi bir sualdır. Əslində bu platformadan biz Dağlıq Qarabağda və onun ətraf rayonlarda Ermənistan tərəfindən dağılmış abidələrimiz, oğurlanmış dəyərlərimiz, dağılmış muzeylərimiz barədə
məlumatlar təqdim olunur. Lakin bu komitənin bir mandatı var, prosedural olaraq mandatı var. Onun mandatına bu tipli məsələlər daxil deyil. Hər hansı bir abidə dünya irsi elan olandan sonra bu komitə onun müəyyən çərçivələrdə qorunmasına və müdafiəsini təşkil edir. Lakin UNESCO-nun bu komitəsini tənzimləyən hüquqi belə bir sənədi 1972-ci il konvensiyasıdır. Bu, dünya mədəni və təbii irsin qorunması ilə bağlıdır. Münaqişə regionlarında mədəni irsin qorunması ilə bağlı isə 1954-cü il Haqa konvensiyası var. O konvensiyanın da hökumətlərarası komitəsi var. Azərbaycan o komitədə də çox fəal rol alır və o komitə çərçivəsində ölkənin həqiqətlərini dünyaya çatdırır. Lakin burada başqa bir problem var. İstənilən bu mövzuda olan məsələlərdə ikinci bir tərəf olmalıdır. Bu ikinci tərəf Ermənistandır və bu Ermənistan həmişə təxribatçı fəaliyyətlərlə məşğuldur. Biz dəfələrlə bu barədə qeyd etmişik ki, faktorlaşdırıcı missiyalar təşkil olunmalıdır UNESCO tərəfindən və digər təşkilatlar tərəfindən. Lakin bunların hər bir təşəbbüs zamanı Ermənistan tərəfindən üçüncü bir tərəfin süni olaraq, belə deyək, separatçı və quldur bir rejimin tərəf olaraq mövzuya gətirilməsi, ortaya qoyulması təbii ki, bu prosesi pozur və Azərbaycanın bu məsələdə barışmaz mövqi ondan ibarətdir ki, Azərbaycan üçün tərəf olaraq işğalçı Ermənistandır və Azərbaycan torpaqlarını Ermənistan işğal edib və Azərbaycan torpaqlarının bütün tarixi dəyərləri və abidələrin məhv olmasına, saxtalaşdırılmasına Ermənistan məsuliyyət daşıyır. Bu baxımdan bu proseslərdə müəyyən çətinliklər var. Lakin təbliğat baxımından, həqiqətlərin dünya birliyinə çatdırılması baxımından bugün komitə çərçivəsində Azərbaycan mədəniyyətinə və tarixinə həsr olunan sərgi davam edir. 10 gün müddətində orada bizim Qarabağla bağlı abidələrimiz öz əksini tapıb. Orada müxtəlif kitablar, Azərbaycanın sərvətlərinə dair kitablar, xüsusi kitablar hazırlanıb. O kitablarda Azərbaycanın tarixi və mədəniyyəti ilə bağlı, Qarabağ mədəniyyəti ilə bağlı məsələlər öz əksini tapıb. Lakin Mehriban xanımın çıxışında da bu məsələ xüsusi vurğulandı. Bunun artıq tədbirin, ictimaiyyətin diqqəti Ermənistan Azərbaycan artıq bu dünya ictimaiyyətinə bir mesaj idi. Bu cənab prezidentin də bütün çıxışlarında, BMT Baş Assambleyasında olan bütün çıxışlarında və digər tədbirlərdə səsləndirdiyi fikirlər Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında və bu məsələdə əsas məsələ ondan ibarətdir ki, barışmaz mövqeyin ortaya qoyulmasıdır. Rufiz müəllim bayaq qeyd etdi. Azərbaycan multikultural dəyərləri dünyaya ixraz edir. Və həqiqətən Azərbaycan bütün bu tədbirlərin iqtisadi, siyasi, mədəni fərqi yoxdur mövzusundan asılı olmayaraq Azərbaycan bəşəri dəyərləri dünyaya ixraz edir. Və bu bəşəri dəyərlər Azərbaycanın elə bir ki, dünyada bu çətin bir dövrdə böyük bir missiyanı, sülh missiyasını, xalqların birgə yaşama mədəniyyətini müxtəlif mövzularından asılı olmayaraq dünyaya ixraz edən böyük bir tarixi missiyanı öz üzərinə götürüb. Və ən maraqlısı odur ki, bugün dünyada bu missiyanı öz çinində daşıyamağa qadir olan ölkələr olsa da belə bir niyyətdə nə bir ölkə var, nə bir xalq var. Yeganə bu dünyada bu missiyanı səmimi olaraq dünyaya öz çinində daşımaq istəyən ölkə Azərbaycandır. Bunu da Dünya Birliyi təsdiqləyir. Bu, BMT səviyyəsində təsdiqlənib. BMT-nin 2017-ci il qətnaməsində Bakı prosesi və bu platformalar öz əksini tapıb. Bununla da artıq Dünya Birliyi buna öz dəyərini, qiymətini vermiş olur. Tam haqlısınız və Vasif müəllimin sözünə qüvvət olaraq mən bildirmək istəyirəm ki, Azərbaycan eyni zamanda 2008-ci ildə ölkəmizdə keçirilən UNESCO-nun da tərəfdaşı olduğu Ümumdünya Mədəniyyətlərarası Dialog Forumuna ev sahibliyi edir və eyni zamanda sözsüz ki, burada müxtəlif mədəniyyətlər cəmləşib və bu mədəniyyətlərin bir araya gətirilməsi və bu missiya ilə demək dünya qarşısında çıxış etmək 2013-cü ildə UNESCO-nun qeyri maddi mədəni irsinin qorunması üzrə hökumətlərarası komitənin 8-ci sessiyasına Azərbaycan ev sahibliyi edib uğurla. Və bütün bunlar nəyi deməyə əsas verir? Bütün bunlar onu deməyə əsas verir ki, bugün Azərbaycan təkcə bölgə üçün deyil. Bugün Azərbaycan bütün dünya üçün böyük bir əhəmiyyət kəsb edən ölkədir. O baxımdan ki, doğrudan da bu günləri biz baxsaq digər ölkələrə, məsələn Avropanın mərkəzində gedən ixtişaşlar, bugün ayrı-ayrı ölkələrdə baş verən hadisələr, təhlükəsizlik məsələləri ilə bağlı dünyanın bugün təlatümləri. Bütün bunlar əlbəttə ki, Azərbaycanda yoxdur. Azərbaycan bugün yalnız öz multikulturalizmi ilə, Azərbaycan yalnız bugün öz tolerantlığı ilə, Azərbaycan bugün ölkədəki ictimai-siyasi sabitliyi ilə bütün dünya ölkələri içərisində fərqlənir. Bugün Azərbaycan böyük bir idman ölkəsinə çevrilib. Bugün Azərbaycan böyük bir mədəniyyət ölkəsinə çevrilib. Ölkəmizdə elə bir tədbir yoxdur ki, ona yüksək səviyyədə ev sahibi
səbəbliyi olunmasın, təşkilatçılıq olunmasın və bir ay ərzində biz ölkəmizdə keçirilən tədbirlərin sayına baxsaq, başqa ölkələrdə bəlkə bir il ərzində heç o qədər tədbir keçirilmir, hansı ki, burada çox yüksək nümayəndə heyətləri gəlir, iştirak edirlər. Böyük bir idman tədbirlərinə Azərbaycan artıq ev sahibliyi istiqamətində elə bu yaxınlarda Belarusiyada keçirilən 2-ci Avropa oyunları Azərbaycandan o təcrübəni öyrənirdi, Azərbaycandan o nümunəni götürdü. Sanki biz o oyunlara baxarkən öz ölkəmizi xatırladıq və bizim ölkəmizdə və onların nümayəndələri gəlib burada uzun müddət təlimlər keçdilər, öyrəndilər və ondan sonra gedib orada onu tətbiq etdilər. Bunlar əlbəttə ki, qürur vericidir və sözsüz ki, burada Mehriban xanımın çıxışı bu eyni zamanda Ermənistanla bağlı olan hissəsi çox vacib məqam idi. Çünki bu qədər demək ki, komitə üzvünün iştirak etdiyi bir toplantıda, tədbirdə, bu qədər qonağın iştirak etdiyi BMT kimi nüfuzlu bir qurumun bu tədbirində Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı məsələlərin bütövlükdə sessiya iştirakçılarına çatdırılması çox önəmli bir hadisə idi. Vasif müəllim, necə düşünürsünüz? Yəni bu təbliğat, bu tədbirlərin təşkili Azərbaycan turizminin inkişafına, Azərbaycana turistlərin cəlb olunmasına hər hansı bir töhfələrini verə bilərmi? Və bu tədbirdə siz vurğuladınız ki, 180 ölkədən 3000-dən artıq nümayəndə iştirak edilir. Eyni zamanda da bu tədbir BMT və UNESCO-nun saytları vasitəsilə bütün dünyaya yayımlanır. Yəni bu turizmin təbliğatında da böyük əhəmiyyətə malikdir. Bəli, mən qeyd etdim, elə ən böyük təbliğat Azərbaycan xalqı özüdür. Bu tədbirin iştirakçıları 40-a yaxın mehmanxanalarda yaşayırlar. 40-a yaxın mehmanxanalarda yaşayırlar və bu insanlar özləri bu mehmanxanaları seçiblər, özləri. Onlar eyni zamanda bir turistdirlər. Yəni bu başqa tədbirlərdən fərqli olaraq burada iştirakçılar azaddırlar öz seçimlərində və onlar artıq turistdirlər. Artıq bu tədbirlə bağlı 3000 turist Bakıdadır və bütün xərclərini də özləri qarşılayırlar. Bu 15 gün müddətində, belə desək, prosesin 15 gün müddətində bu artıq ölkəyə bir investisiya sayılır. Digər tərəfdən bu insanların hər biri sadə insanlar deyil. Yəni bu insanların hər biri intellektual insanlardır. Bu seçilmiş, xüsusi bilikli, intellektual və müəyyən məsələlərə öz həyatını həsr edən insanlardır və bu insanların fikri öz cəmiyyətlərində çox önəmlidir. Çünki bu insanları onların hökumətləri, həm diplomatlarını, həm ekspertlərini, həm də UNESCO və məşvərətçi orqanların ekspertləri xüsusi seçilmiş insanlardır. Çünki bu insanlar öz ölkələrinin və öz təşkilatlarının mövqeyini və mənafeyini müdafiə etməlidir. Bu baxımdan hesab edir ki, bu kateqoriyada insanlar da Azərbaycan turizminin təbliği üçün böyük bir rıçağa çevrilə bilərlər. Mən də o fikirlə tam razıyam ki, həqiqətən də ölkəmizdə keçirilən bu çoxsaylı tədbirlər, forumlar və eyni zamanda Azərbaycanın ev sahibliyi etdiyi beynəlxalq qurumların tədbirləri bütövlükdə ölkəmizi dünyaya tanıtdı. Əgər biz yalnız demək 1993-cü ilə qədər müstəqilliyimizi əldə etmişdiksə, bəyan etmişdiksə, bunu yalnız hansısa ölkələrin dövlət başçıları, siyasi xadimləri bilirdilərsə, bugün Azərbaycanı tanımayan hər hansı bir ölkədə vətəndaş az-az ola bilər. Çünki niyə görə bu qədər idman tədbirləri, bu qədər Avroviziya mahnı müsahibəsi, 1-ci Avropa oyunları, 4-cü İslam həmrəyliyi oyunları, beynəlxalq qurumların tədbirləri, mədəniyyətlə bağlı keçirilən böyük forumlar, mədəniyyətlər arası dialoq forumları, eyni zamanda din xadimlərinin keçirdikləri tədbirlər, forumlar. Onu deməyə əsas verir ki, bəli, sadə vətəndaşlar da bugün Azərbaycana, biz Azərbaycandakı otellərimizin sayına baxsaq günbəgün artır, amma otellərimizdə çox zaman bu tədbirlər zamanı bir dənə də olsun yer qalmır. Demək olar ki, turistlərin istər tədbirlər vaxtı, istər tədbirlərdən sonrakı devirdə ölkəmizə axını göz önündədir. Bütün bunlar onu deməyə əsas verir ki, bəli, ölkəmiz bu günləri cənab prezident İlham Əliyev rəhbərliyi ilə dünyada inkişaf edir, nüfuz qazanır və bundan sonra da bizim uğurlarımızın sayı durmadan artır. Bu iclas zamanı əsas müzakirə olunan mövzulardan biri də UNESCO-nun ümumdünya irs siyahısına yeni obyektlərin daxil edilməsidir. Bu yeni obyektlərin daxil edilməsi ilə bağlı hansı işlər görülür? Yəni, ümumiyyətlə UNESCO-nun dünya irs komitəsinin ən əhəmiyyətli mərhələsi dünya irsi ilə bağlı qərarların qəbul edilməsidir. Prosedural məsələlər təbii ki 10 gün müddətində davam edir. Bu qərarlar lakin ən vacib məsələ burada dünyanın müxtəlif ölkələrinə dair, onların tarixi abidələrinə dair qərarların qəbul edilməsidir və o dünya irsi elan edilməsidir. Bu bir, belə deyək, dünya irsinin bir olimpiadasıdır. Burada bugünkü deyək ki, komitədə 38-ə yaxın abidə ilə bağlı qərar qəbul olunacaq. Bunlardan 4-ü
təhlükəli məsələ, təhlükədə olan abidələrlə bağlı qərarlardır. 28-i siyahıya daxil etməklə bağlı qərarlardır, mədəni irslə bağlı. 6-sı isə təbiət ərazisi ilə bağlıdır. Və bu qərarların da 5 iyul tarixindən etibarən müzakirəsi başlayacaq. Və hesab edir ki, bu qərarların qəbul edilməsi ilə Azərbaycan eyni zamanda həmin ölkələrin də tarixinə düşəcək. Çünki həmin ölkələr bu dünya irsi sahəsində əldə etdiyi bu uğurlu qələbəni öz ölkələrinə daşıyacaqlar. Çünki elə ölkələr var ki, Azərbaycan buna ev sahibliyi edir. Bəli. Və gələcəkdə o ərazilər onların belə deyək, şah əsəri sayılır o abidələr və o abidələrin önündə lövhə olacaq və o lövhədə qeyd olunacaq ki, bu abidə Bakıda, Azərbaycanda dünya irsi elan edilib. Bu, həmin ölkəyə turistlərin axınını artırmaqla yanaşı, həmin lövhə üzərində Azərbaycan adının göstərilməsi ilə Azərbaycana da marağı artırmış olacaqdır. Bunun siyasi və belə deyək, iqtisadi tərəfləri də var. Bəli, verilişimiz sona çatdı. Son illər ölkəmizin sürətli inkişaf yoluna qədəm qoyması dünya birliyində yüksək qiymətləndirilir. Dünyanın mötəbər beynəlxalq təşkilatlarının öz tədbirlərini məhz Azərbaycanda keçirməsi müstəqil dövlətimizin nüfuzundan xəbər verir. Sağ olun, salamat qalın.